Bugün Bayram ikinci həbsindən, ikinci dəfə həbs olmağından azadlığa çıxdı. Mənə təsadüf ki, əslində bəlkə heç təsadüf deyil, çox simbolik bir vəziyyətdir. O həbsdən birbaşa Mehman Qələndərovun qəbrinin üstünə gəldi, hansı ki o həbs olanda ona dəstək olmuş bir insan və mənə dəstək olmuş bir insan. Mən o həbsxanada eşitdim həbs olunduğunu, bir nəfərdən eşitdim və deyəndə ki, bizə görə həbs olunub. Həm çox təəssüfləndim, həm də çox motivasiya oldu mənim üçün. Çünki bilirsiniz, həbsxanada olan insanlar üçün motivasiya əhəmiyyətli şeydir. Bunu biz dana bilmərik. Biləndə ki, kimsə sizin üçün etiraz səsini qaldırır, kimsə sizə dəstək olur, hər hansı şəkildə fərqi yoxdur. Bunun özü çox insana stimul verir. Dörd divar arasında bu, gördüyünüz Kürdəxanın türməsinin Bakı izolyatorunun divarlar arasında belə şeylər insan üçün vacibdir. Mehman Qələndərov intihar mı eləyib, yaxud öldürülüb mühakimə tərəfindən türmə divarları arasında? Mən bunu bilmirəm. Bəlkə də intihar eləyib, bəlkə də qətlə yetirilib. Ola bilər. Məsələ bunda deyil. Məsələ ondadır ki, artıq bizə dəstək verdikdən sonra həbs olunması onun öldürülməsidir, onun qətlə yetirilməsidir, onun hakimiyyət tərəfindən cinayətə qurban edilməsidir. Onun artıq həbsxananın divarları arasında öldürülməsi yox. Haqsız yerə həbs olunmasa, onun artıq hakimiyyət tərəfindən qətlə yetirilməsidir. Artıq burdan sonra da mənə gəlib təzyiq eləyə bilər. Olsun, bunu kim bilmir ki? Hakimiyyət cinayətkardır. Biz nəyi xırdalayırıq ki? Mehmanın divarlar arasında öldürməyiblərsə belə, Mehman Qələndərovun artıq həbs olunmağı bir cinayətdir. Artıq onun öldürülməsidir. John Donne deyirdi ki, bir insanı öldürürsənsə, bir insan ölürsə, kilsə zəngləri onun üçün səslənirsə, bizdəki şəkildə desək, azan onun üçün səslənirsə, bütün insanlar üçün səslənir. Bizdə indi bu siyasi repressiyalar şəraitində bir nəfər həbsxanaya düşürsə, ona polis təzyiqi olursa, hakimiyyət onun üçün təhlükə zəngi çalırsa, bu zəng hamımız üçün səslənir. Türmə arxasında olaq və yaxud kənarda olaq fərqi yoxdur. Ona görə də etinasızlıq bu çox böyük problemdir. Hakimiyyət cinayətkardır, hakimiyyət bu cinayəti eləyir, eləyib. Yəqin ki, bundan sonra da eləmə potensialını qoruyur, amma biz etinasızlıq eləməməliyik. Mən ən çox bəli, mən qınayıram, özümüzü qınayıram. Həm də türmə, həmin vaxt divarlar arxasında olan özümü də qınayıram. Kənardakı insanları da qınayıram. Mehman Qələndərovun məsələsi o artıq həyatını itirdikdən sonra qabardılmamalı idi. Yəni, bundan sonra belə şeylərin olmamasını çalışmalıyıq. Qoy olmasın belə şeylər. Qoy olmasın ki, insanlar mübarizə ruhu qazansınlar. Etinasızlıq, onlara olan motivasiyanın azlığı insanları ruh düşkünlüyünə səbəb olur. Belə, olmasın bunlar. İnsanlar darvinistcəsinə yanaşmamalıyıq. Yəni, bir insan intihar edirsə, o nə vaxt olur ki, intihar edir? İnsan özünü gərəksiz hesab eləyəndə intihar edir. Hakimiyyəti biz qınayaq öz yerində. Bu siyasi rejim qətillərə səbəb olur, cinayətlər törədir. Biz bunu bilirik. Biz bunu bilirik və bu onsuz da belədir. Və bunu bir kəlmə deyəndə artıq ən sadə insanlar da agah olur ki, sistem, rejim cinayətkardır. Və artıq cinayəti törətdikdən sonra bizim səsimizi qaldırmağımız kiməsə görə, Mehman Qələndərova görə, bu artıq effektsiz olacaq. Biz səsimizi onda qaldırmalıyıq ki, o həbs olunur, o haqsız yerə həbs olunur, haqsız yerə həbs olunmuş insanlara dəstək olduğu üçün həbs olunur. Yəni, mütləq lazım deyil ki, biz Qiyas İbrahimovu fokuslanaq. Mütləq lazım deyil ki, bir başqasını daha çox qabardaq. Hamını qabartmaq lazımdır, hamının arxasında olmaq lazımdır. Və mən əminəm ki, Mehman Qələndərova qarşı, mən orada eşitdim ki, ona qarşı ailəsinin münasibəti bir qədər soyuq olub. Bu çox əhəmiyyətli şeydir, bilirsiniz. İnsanları ailəsini dəstəkləməyi onlar üçün əhəmiyyətli şeydir. Bilmirəm bu nə qədər həqiqətdir, yoxsa yox, mən belə eşitmişdim. Əgər onu ailə dəstəkləmirsə... Onun ailəsi yoxdur. Yəni, hər halda. Yəni, belə bir dəstəkdən məhrum qalır istənilən halda. Yəni, belə bir dəstəkdən məhrum qalır və biz fikirləşməliyik ki, biz onun ailəsini əvəz eləməliyik. Yəni ki, mən həbsdə olmuşam, mənim eləyəcək bir şey, bəlkə də mən də eləyəcək bir şeyim vardı, bəlkə də nə bilim, yazılı şəkildə, şifahi şəkildə bir şey çatdıran alıydım, insanı dəstəyə səsləməliydim. Sadəcə mən çox gec xəbərdar oldum bundan. Amma eləməliydik. Hakimiyyəti kənara qoyaq, hakimiyyət cinayətkardır. Bu gün azadlığa çıxmışam, 30 günlükdən. Amma özümün sevinci yox, kədərli hesab edirəm. Biləndə ki, Mehman bəyax dedi, Mehman Qələndərovun bugün vəfat etdiyi gündür. Çox pis təsir etdi. Mənə həbsxanada da mənə çox pis təsir etmişdi. İlk öncə işləndə ki, kimsə bizə görə hansısa aksiya edib, özü də tək başına. Çox sevindirmişdi ki, mənə yəni cəmiyyət ölməyibdir. Aksiyalar davam edir, insanlar mübarizə aparır. Mənim üçün sevindirici olmuşdu.
Lakin sonradan eşitdim ki, Mehman Qalandorov intihar edibdi. Və mən bu intihar kimi qəbul etmirəm. Lakin o süs yaradılmışdı ki, Mehman Qalandorov intihar edib. Çox pis mənəvi sarsıntı keçirdim. Çox pis təsir etdi mənə. Bugün düşünürəm ki, problemlər bizdə də var. Adamın ölümündə hardasa 1% olsa da günah bizdə var. Çünki Mehman bayaq vuruqladı, mən də demək istəyirəm. 45 gün adam müdafiəsiz qalıbdır və biz hakimiyyətə imkan yaratmışıq, meydan vermişik. Onların əli qolu açıq olub ki, adama qarşı istədikləri münasibəti göstərsinlər. Cinayət işinə xitam verməklə hakimiyyət sonuclandırmağa çalışdı. Amma biz Mehman Qələndarovu unutmadıq. Həmi o ilkin olaraq, yəni dünyasını dəyişən ərəfədə, o müəmmalı şəkildə onun həyatına son qoyulan ərəfədə biz bura gəldik. Çox çətinliklə mən bildirim ki, biz Mehman Qələndarovun dəfn olduğu bu yeri tapdıq. Çünki o gizli bastırılmışdı. Elə bunun özü də müəyyən şübhələrə yol açdı o vaxtı. Onun tələm-tələsik, gizli şəkildə dəfnləmişdilər və təzyiq etmişdilər ki, qohumlar da ondan imtina eləsin. Və çox bir çətin vəziyyət idi. Amma o zaman vətəndaş cəmiyyəti, institutları Mehman Qələndarova sahib çıxdılar. Onun ilkin olaraq qəbrini aşkarlayıb ortaya çıxartdıq. Sonrakı mərhələdə onunla bağlı baxmayaraq ki, hüzur məclisi keçirməsinə imkan verilmədi, amma vətəndaş cəmiyyəti bunu etdi, yəni o hüzur məclisləri keçirildi. Yəni bir növ Mehmanı biz unutmağa qoymadıq və eyni zamanda onu layiqli şəkildə yad eləməyə çalışdıq. Sonrakı mərhələlərdə də biz bu prosesi davam etdirdik. 2 ildir biz vaxtaşırı olaraq Mehman Qələndarovun məzarı önünə gəlirik, onu anırıq, onu yad edirik. Amma əsas tələbimiz, əsas istəyimiz odur ki, Mehman Qələndarov cinayətinə aydınlıq gəlməlidir. Çox təəssüflər olsun ki, bugünə qədər bu cinayətə aydınlıq gəlməyib və Mehman Qələndarovun ölümü ilə bağlı heç bir ədalətli araşdırma aparılmadı. Heç bir istintaq hərəkəti aparılmadı. Əlavə deməli istintaq hərəkətlərində iştirak eləyək. Yəni bir növ bu proses şəffaf aparılsın. Amma çox təəssüflər olsun ki, nə baş prokurorluq, nə penitensiar xidmət, nə də digər aidiyyatı qurumlar bizim müraciətə cavab vermədilər. Və bu prosesdə bizim iştirakımıza şərait yaratmadılar. Və bir müddət sonra məlum oldu ki, Mehman Qələndarovla bağlı açılmış cinayət işinə deməli xitam verilib. Səhv etməmsə Nəsim rayon məhkəməsi onun haqqında 3 aylıq həbs qət imkan tədbiri seçir və sonrakı müddətdə deməli Mehman Qələndarov bir növ unudulmuş vəziyyətdə qalır. O mənada ki, onun vəkili olmur, o lazımlı səviyyədə dəstək qazanmır. Amma biz siyasi məhbusları müdafiə mərkəzi olaraq Mehman Qələndarovun həbs işini araşdırdıq və o həbsdə olduğu müddətdə bizim qurum tərəfindən siyasi məhbus elan olundu və siyasi məhbus kimi tanındı. Çünki biz araşdırmalar apardıq, o zaman hələ azadlıqda idi, Əfqan Muxtarlı'nın əlaqə saxladıq, onu yaxından tanıyan şəxslərlə əlaqə saxladıq və məlum oldu ki, o həqiqətən ictimai-siyasi aktiv fəaliyyətlə məşğul olub və fəaliyyəti dövründə daim hakimiyyətə etiraz edib və hakimiyyət tərəfindən izlənilib, onun həbsi də sırf siyasi motivlərlə bağlı olub və elə narkotiklə bağlı da həbs olunmuşdu. Və bu minvalla o, deməli, aprel ayının 28-də, bayaq qeyd elədiyimiz kimi 2 il bundan qabaq Bakı İstintaq Təhsilxanasında, bir sayılı Bakı İstintaq Təhsilxanasında müəmmalı şəkildə deməli, dünyasını dəyişdi. O vaxtı biz toplandıq bir yerə, xatırlayırsınızsa, müstəqil təhqiqat komissiyası yaratdıq. Düzdür, faktla bağlı Bakı Şəhər Prokurorluğu cinayət işi qaldırdı və məhkəmə ekspertiza təyin olundu. Amma biz müraciət elədik aidiyyatı qurumlara, baş prokurorluğa, penitensiar xidmətə ki, vətəndaş cəmiyyəti institutları sizin irəli sürdüyünüz intihar versiyasına inanmır.